Recep Tayyip Erdoğan'ın yeniden Türkiye Prezidenti seçilmesi Cənubi Azərbaycanda da büyük sevinçle karşılanıb. Bununla bağlı şekil ve afişalar hazırlayan Cənubi Azərbaycanlı fəallar onları Təbriz, Urmiya ve diğer şehirlerde divar ve löhelere yapıştırıb. Türkiye ve Azərbaycan prezidentlerinin şekilleri olan bu tablolarda gurur verici bir gün, bütün Türk dünyasının gözü aydın olsun sözler yazılıb. Bu arada İran'da daha 6 məhkum edam edilib. Bir neçə şəhərdə isə edamdan əvvəl daha 9 məhbusun təkədamlıq kameraları köçürüldüyü bildirilib. Tehranın qərbində isə benzinin bahalaşmasına görə narazılıq baş qaldırıb. Bəndər Abbas şəhərində yerləşən Makuş Polad Ələtmə şirkətinin işçiləri isə tələblərinin yerinə yetirilməməsinə etiraz olaraq 3 gündür ki tətil elan ediblər.